kanala abone olmağı və bildirişlər açmağı unutma. Hə, salam amaq. Ala, bu nə saçdı, ala? Bərbərə pulun çatmayıb sənin. Bu nədir, ala? Ver yövüm sənədlərini, ver. Ver. Aha, potato qadağandır burada keçirmək. Sən burada nəsə nitodur səndə burada. Tak, şüşələrin yerindədir, belə baxanda. Bir dənəsi qırıqdır. Təkərlərin yerindədir, yerindədir. Amma şüşənin biri qırıqdır. Şüşənin biri qırıqdır. Lampaların yerindədir, yerindədir. Bir dənə şüşən qırıqdır, ha? Yaxşı. Bir dənə şüşən qırıqdır. Bir dənə hanı şüşə? Burada şüşə qırıqdır. Sonra Igor Ivanoviç. Igor Ivanoviç düzdür. 81'in 14 avqustuna qədər girişdi. Yaxşı, bu da düzdür. Aha, deyir kontrabanda axtara bilərsən. Prosta burada kontrabandalıq bir şey yoxdur axı. Burada kontrabandalıq bir şey yoxdur. Yəni, mənə deyilməyib ki, kontrabanda gözlənir filan yerdə. Qaytar. Tak. 3-3-6-2. Belə baxanda hər şeyin yaxşıdır. Prosta sən yemək daşıyırsan. Yemək daşıyırsan, olmaz sənə girmək. Sən cındırlıq eləyirsən. Ama, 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 davay, ama buradan. Hə, nə oldu? Sö, düzdür, 180. Sən nə istəyirsən məndən? Bilə, baga düşdü da, kargon qaytardı da, o qaytardı. Başqa kim qaytaracaq? Keç. Bir dənə də kamaz gəlir, ondan da günümüz qutarır. Hə, salam axsaq qal. Ver görüm sənədini. Bu nədir, bu nə sumkalardı belə? Luggage, 4 dənə, 2 dənə də... Alexey Sacharov. Alexey Sacharov. Atetetavayo, nə tvayo, ala, tvar özün sən. Tak, tak, nəsə çox oldu, mən elə gəlir, ha? Yox, sizə də elə gəlmir, nəsə çox oldu bu. Qaytardım, hə. Nəsə çox oldu, mənə, buna baxın, 4-4. Bu arada burada ama az verib. Burada 4-2 verib. Yox, kargoda uyğunsuzluq gəlib. Sən cındırıq eləyirsən. Kargoda uyğunsuzluq var. Gəl belə eləyək. Mən səni bıraxmıram. Yox, gözlə, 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 gözlə. Qəbdən birinci yoxlayım. Bak, Acarıstan ölkəsinin peçatı yerindədir. Pasportun fonu yerindədir. Yerindədir. Amma səni yenə də bıraxmıram. Atayo. Nə deyirsən, nə atayo? Deyəcək nəyəsə səhv eləmsən, bax. Yox, ayə, düz elədim. Aa, bax, bunları qeyd eləmədim. Amma şey eləmişəm də, kömək elədi də mənə, day, lazım deyil. Bıraq, bıraq gəlsin. Bugün sonuncu maşındır, yoxsa yox, bir dənəsi də var. Hə, o, keçilərə bax. Keçi yemək salir, yoxsa heyvan. Saxur nədir, amıq, ver görüm sənədini. Başa düşmürəm, sənin dilini də başa düşmürəm. Tak, 3 dənə keçi. Keçi yemək gedir. Eray Soyunov. Soyunov nədir? Tak. 82-81 mayı. Gözdə. Gözdə, gözdə. Erkək krallığının peçatı belədir. Təkərlərində boşluq yoxdur. İşıqların yerində. Bir dənə təkərin boşdur. Bir dənə. Gördüyüm kimi bir dənə. Mən indi hardan bilim keçi yemək sayılır, yoxsa nə? Bula, indi bula, bu nədir seçimdir? Keçi yeməkdir də normaldir, ət verir, süd verir. Get, yemək olmaz, mrakovet zat özünsən. Bula, deyəcək ki, yox, səhv eləmsən, deyəcək, bax. Eyb yox, səhvlərimiz üstündə öyrənirik. Əgər keçini bıraxmalıydıqsa... Aha, yox, keçini deməli bıraxmalıydıq. Mən nə bilim, keçi yeməkdir də, keçi yeməkdir də. Keçi ilə oynamırsan ki, pampers taxıb gəzdirmirsən ki, keçini.
Nə atafaytı? Səbət əsəbimi səndən çıxacam. Ver görüm sən adını. Sən budu, əta. Öz də kukumber şey oxşuyur, bilə. Şey nədir onun adı? Doctor Strange. Benedict Cumberbatch-də kukumberbatch-də nədir ondan? Samolya Radiani, Radiani, Samoyla. Amin. Tak. Sən nəqdi, nəqdi. Sən keçməyəsən bu gün. Bu heç. Bu heç. Bu gün bununla müəyyənləşirsən. Bu gün keçməyəsən. Amma sənin sənədlərinə də baxmaq istəyirəm mən. Pasport nömrəsi uyğundur. Pasport nömrəsi uyğundur. Qrazduqlansan. Hə, qrazduq. Kvadrat kimi şeyin olan qrazduqdur. Ədə soğ çivədənə xurka, xurka, çurka, sus dənə 2 dəqiqə. Daq, arxa şıx da yerindədir. Kargo listinə bir dənə baxaq sənin. Yerindədir hər şey. Daq, bu nədir belə, belə, belə. Aha. 6-3-2. Sement 3 dənə. 6 dənə sement, duz 3 dənə. 2 dənə də pendir. Brat, sən bıraxmayacam səni. Sən çox bıraxmaq istəyərdim. Yazıqsan. Amma bir. Yox, adın düzgündür. Adın düzgündür, yox. Adın düzgündür. Sən kim onu şeylədi? Sənin, sənin qəzəlinə, sən mən bıraq... Yox, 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 bıraxmıram. Get. Onaya ne tapot. Onaya ne tapot. Ha, ne tapot. Davay, yaxşı yol. Aaa, xaroşna, xaroşna, düz elədin, yaxşı elədin deyir, xaroş elədin. Oh, tuvaletimiz də var, amma. Baş görüm tuvaleti. Və nəcəb istifadə eləmirik tuvaleti. Nə qeş, ürəkdir, baxmaq da olur çərə. Tuvaletlər niyə belə ürək çəkirlər, bilmirəm. Ya bu ürəkdir, ya bu da göhtdür. Yəni, göht burada tuvalet. Başqa məntiqli izah tapanmadım, yəni. Ooo, birinci günü, hamı əsəbi, hamı yorğun. Heç nə deyə, bugün səni yoxluyuruq. Bıraq, bıraq, bıraq gəlsənlər. Kontrabanda gözlənilən yoxdur. Qadağalar da yoxdur. Aç görüm, bu baton sürəyə yoxşur bu maşın. Aç görüm, hər vaxtınız xeyr bəy. Göstərin sənədinizi mənə. Koido Ojasti, Koido Ojasti, Koido Ojasti. Düzdür hər şey. 22 Mart 1980. Hə, vaxtı qutarıb bunu. Sən bugün nah keçdin. Nə danışsan, amma başa düşmürəm də sizə. Daha bir dənə pendir, 9 dənə sement. Bir dənə pendir, 9 dənə sement, hə? Bir dənə pendir, 9 dənə sement, bir dənə tuvalet yadımdadır. O birisilərindən də 2-2, ha? Amma bir dənə paparatski qaytardı 5 dənə. Ay, sağ ol. Sən bıraxmıram. Sənədinin vaxtı qutarıb. Oh, no, onay, o ne tapod. Yox, getmə, gözdə, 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 sən maşını yoxlamadın. Bilə, maşının şüşəsi falan yerindədir. Ay, bilə, təkərin biri boş. Sonra, ay bilə, bir dənə təkəri boşda, ay, ay bilə, pul çıxdı bax, 100 getdi bax, 100. Ay, yox, getmədi, getmədi, bir dənə təkəri boş getmədi. Aa, şəkilində uyğunluq yox, yox imuş. Ay, onsuz da qayıtdı da. Uş, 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 nə şirin bığlarım var, ala sənin. Ver görüm sənədini. Daq. Nağdı görürəm ki, sən bir dənə şüşən xara... Vəbəv! Nə? Hara getdi ala o? Maşına min. Mühəriyi işə sal. İşə sal da mühəriyi. Aha, aha, düz, so. Davaya, getdi ya. Amıqa, baxa. Cündürəs bilət, sən gözlə, sən kuvaldam, kuvalda yoxu bilət, polis dübünkasını soxacam sənin bilət. Gözlə, gözlə, anan ağladı sənin. Saxlamıq. Gözlə, sən o apardığın inəklə çütləşdirəcəm, gözlə. Oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə, oy bilə. Gözlə, qaçamayasın, görürəm səni. Sən kamazdan hara qaçmağa çalışırsan.
Gözdə, gözdə, əsas od ki, ağıza sırmayım özümü. Gözdə, gözdə, bibit, bləd, bibit, madafaka, gəldim, əv, əv, əv. Əla, maşının qırılmayan yeri qalmayıb. Özümü nə tək ağacın arasına soxdum. Uf, zəhləm gedir maşın sürməkdən, bir də var meşəlikdə maşın sürmək. Bləd, soy, sən mənim əlimdən sağ çıxmıyorsan, mən bləd əsa... 500 dollarım gedəcək mənim, amma sən əsa sağ çıxmıyorsan bləd. Saxla ə maşını. Saxla maşını deyirəm. Saxla deyirəm maşını. Saxla maşını. Saxla maşını deyirəm. Saxla deyirəm maşını, amıq, sür qırağa ver. Cundurğa bax ya. Şo öldü. Öldü. Oh, zvanyam qalxdı. Ət ağa. Çıx görmə maşını. Uy bülə. Boynu qırıldı ala bunun bir başa. Bədəndə nə var sənin? Heç nə. Igor Orlov. Bu suydu, nə idi? Amıq, inəyini mən nətər aparım sənin? Aparmaq olmur, lə? Yaxş. Mahniyə də bax, bax, bir şey də bilət. Tak, hardayam mən? Uy, bilə, hardayam əmən? Nəysə, mən öldürəsiydim, özü öldü. Özünü ağaca çırpdı, öldü. Mən eləmədim. Qətiyyəm. Mən gördünüz də öldürmək istəyirdim düzdür, amma barmağımı belə tərpətmədim, özü öldü. Özünü ağaca çırpdı, öldü. Boynu qırıldı. Bu nədir, buradan keçə bilirəm? Həh, nax keçdim. Sir, sir, mən işə tələsirəm. Uff. 2 saniyədə bu nətər oldu. 2 saniyədə mən nətər 500 dollar ziyana getdim. Uy bilə, bu nə maşında ala? Belə maşından elə yaxşı ki, öldün amma. Bu nə maşında ala? Qoyum üstündə bəlkə pul zad oldu. Arslan Yılmaz, blə! Ay, blə, özə sabın daşıyırmış. Sabın da, bu nədir? Bu mənzəriyə baxın siz. Bu nədir ala? Mən indi bunu əssəm görəsən, nə olar? Yaxşısan? Başını tutur, elə. Tak, qaraj menedjer. Ha, heç bir şey. Bığlarına quzu kəsərəm sən. Dəyən, bu başqa adamdır. Yaxşı, əsəbi baxım. Nətər əsəbi baxdısa mənə qorxdum ala. Tak, mənə zəng gəlir. Nə zəngi? Kim ölüb? Bip bilə, bəyəxcə gədə ölüb. Hə. Hə. Alo. General Viktor Abuhumov. Nə təri? Amıq, deyib bizim qrupumuz var, briqadamız. Lumbermildə itirmişik onları. Yaxşı deyil vəziyyət. Kapral Sarokini götür və silahını da götür stolun üstündən. Gedin ora kəşfiyyata. Regain contact with intervention brigad. Hə, stolun üstündə silah. Tapança, Makarov. Gəl... Ooo, qəşəy. Tak, karparal, karparal, publet, karp... Buydu mənlə gələcək adam. Yo, bu Kavalovdur. Sən kimsən, amıq? Serjant Repenin. Oh! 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 Bizi bura gətirən gədə. Ola bilər, deyir, texnikasında nəsə problem olub. Gedək görək, problem olub texnikada ya yox. Dayan, ala, aynanı aç, aynanı ört. Hara çırpısan? Yaxşı, o tərəfdən keçə bilmirik gördüyüm qədər. Deməli, uzaq yolun getməliyik, məcbur. Amıq, danış da nə danış, elə bil yas yerinə gedirik, danış da. Danış, nəsə deyilən, gül, mən də sənin danışığını onsuz da başa düşmürəm, prost arxa fonda nəsə səs olsun. Tak, uzaq yolun apardı bizi oyun, nə əcəbsə. Yox, yox, ənətər maşının qırağı də...
Ay bula. Ay gədə, sən səsini çıxar da. Gördüm maşını çüt-çüt sürtdü da, belə atsana sürtdü də, heç nə olmadı da. $500 nədir getdi? Bula. Boğazım da ağrıyır, qışqıramıram, əsəb olanmıram. Bula, aynanın qırağı sürtdü da. Ayna nədir, bula. Şüşənin qırağını sürtdüm də, güzgünün qırağını sürtdüm də, onunla adam ölür. Soxmursan içində mal kimi dayanmasan, bir tərəfimi saxla da mənim. Onsuz da hamınız eləsiz, bilə, pulumu soya-soya gedirsiniz. Bilə, 1600 pulum qaldı, day, nə oldu elə pulun hamısını... Aha. Ooo, əməkdaşlıq olsun deyir, nədir? Ooo, mən buna inana bilmərəm, Serjant Gavrilov. Nə oldu la? Aa, wow! Düş görmə maşını. Dayan, mənim inventarım hanı? Aa, wow. Öldüm ola. Atraboy, varishu. Ölmə, tavariş, Acarıstanın sənə ehtiyacı var. Oynadığınız üçün təşəkkürlər kontraband polisinə. Necə yan ola?